166 yükdaşıma və logistika şirkəti 166 logistika akademiyası təcrübə proqramını həyata keçirir. Gənclərlə iş məsələsinə daim önəm verən 166 yük daşıma və logistika şirkəti bu il ilk dəfə həyata keçirdiyi 166 logistika akademiyası təcrübə proqramını elan edib. Təcrübə proqramına minə yaxın gənc müraciət edərək imtahan və müsahibə mərhələlərinə dəvət alıblar. Hər bir mərhələni yüksək göstəricilərlə tamamlayan 45 gənc isə təcrübə proqramında iştirak etmək hüququnu qazanıb. Proqram ərəfəsində tələbələr logistikanı dərindən öyrənəcəklər və bizim müxtəlif departamentlərində praktiki biliklərə yiyələnəcəklər və bu təcrübəni keçən tələbələr isə müvəffəqiyyətlə tamamlasalar bu təcrübəni bizim müxtəlif departamentlərdə part-time və yaxud full-time olaraq işləyə biləcəklər. 166 yükdaşıma və logistika şirkəti bütün istedadlı gənclərə, ağlında start-up layihəsi olan gənclərə ən yaxşı məkanlardan biridir və biz onları tam dəstəkləyirik, yeni ideyalara, yeni imkanlara tam açıq. Qeyd edək ki, təcrübə proqramı 2 ay davam edəcək.